Sosial Xidmətlər Agentliyi və Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin birgə təşkilatçılığı ilə Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində Meşədə Əhvalat adlı iki hissəli nağıl tamaşa nümayiş olunub. Tamaşa sosial məhdudiyyətli uşaqların və İncəsənət Universitetinin tələbələrinin birgə iştirakı ilə hazırlanıb. Özüm də baş rollardan birini canlandırıram, tülkünü. İnşallah yaxşı olar. Uşaqlarla işləmək bizim üçün çox böyük şərəf hissi idi. Yəni yaxşı oldu, yaxşı işlədi. Çakkal obrazını ifa edirəm. Biz bu uşaqlarla işlədik. Çox yaxşı təəssürat yarandı bizdə. Belə layihələrin daha çox tez-tez olmasını diləyirik. Bu da uşaqlarda incəsənətə marağın daha da artacağına bir nümunədir. Sosial Xidmətlər Agentliyi ilə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti arasında imzalanmış memoranduma əsasən səhnələşdirilən bu tamaşa travma və çətinliklərlə üzləşmiş insanlara sənət yaradıcılığı vasitəsilə terapevtik yardım etmək və çətin həyat şəraiti ilə qarşılaşan uşaqların cəmiyyətə yenidən adaptasiya olunmasına və sosiallaşmasına yardımcı olmağı hədəfləyib. Bir neçə ay bundan əvvəl biz Sosial Müdafiə Nazirliyinin nəzdində Sosial Xidmətlər Agentliyi ilə müqavilə imzaladıq, əməkdaşlıq müqaviləsi və bu sırada bu bizim artıq ikinci tədbirimizdir, universitetdə də tədbir keçirilib. Biz çox şadıq ki, universitetimizin tələbələri xüsusi uşaqlarla birlikdə belə bir tədbir tamaşa hazırlayıblar. Bildiyimə görə uzun müddətdir ki, onlar hazırlaşırlar, çox həyəcanlıdırlar. Mənə elə gəlir ki, hər iki tərəf üçün bu çox faydalıdır və bu istiqamətdə biz işimizi gələcəkdə də davam elətdirmək istəyirik. Bu həm cəmiyyət üçün, həm tələbələr üçün, həm uşaqlar üçün də çox xoş olan bir tədbirlərdir. Onları müxtəlif formatda etmək fikrimiz var. Bildiyiniz kimi, Cənab Prezidentin müvafiq tapşırıqlarına uyğun olaraq sosial həssas qruplara yönəlik müxtəlif yönlü sosial dəstək tədbirləri həyata keçirilir. Bizim bugün iştirak elədiyimiz tədbir də bu tədbirlər sırasındadır. Bu tədbirdə sosial həssas qruplara aid uşaqların iştirakı təmin edilmişdir. Bunların da bu bir növ onların yenidən cəmiyyət inteqrasiyası, onların sosial reabilitasiyası rolunu oynayır. Bu növ tədbirlərində mütəmadi olaraq Nazirlik tərəfindən həyata keçirilməsi davam etdiriləcəkdir. Sonra Sosial Xidmətlər Agentliyinin bir saylı sağlamlıq imkanları məhdud uşaqlar üçün Sosial Xidmət Müəssisəsinin sakinlərinin hazırladığı Arşın Malı olan tamaşasından rəqs nümunəsi təqdim edilib. Sonda iştirakçılara təşəkkürnamələr təqdim olunub.